Deməli, tükəzbanlar, Novruzəlilər hər yerdə var. Deməli, cəmiyyətdə olan tükəzbanlar, Novruzəlilərdən də, iqtidarda olan tükəzbanlar, Novruzəlilər doğur. Oradan da müxalifətə, yaxud müstəqil cəmiyyət deyilən yerə transfer edilir. Və onlar elə bil ki, bu iqtidarın əsas dayaqlarıdır. Bugün cəmiyyətdə olan tükəzbanlar və Novruzəlilər misal göstərəcəm. İki video qoyacağım. Birinci videoda küçədə müsahibə aparır Müsavat TV. Soruşur ki, yəni pulu nəyə çatdıra bilmirsiniz? Bizdə deməli qorxularından ya söz demirlər, ya da deyəndə o sözün içinə şükür, yaxşıdır sözünü soxuşdururlar. Doğru düzgün fikirlərini ifadə edə də bilmirlər. Demək, sən nə istədiyini bilmirsən, ona görə də Allah da sənə niyə görə versin? Şükür eləyirsənsə, o şükür səviyyəsində də qalasınız. İkinci video isə ağadadaşın gəlinə aiddir. Gəlin bu videonu bir il əvvəl çəkibdir. Amma ora girən tükəzbanlar, Novruzəlilər, heç ona fikir vermirlər. Başlayırlar, ağadadaşa yıxılıbdır, balta vurursan, falan filan. Deməli, bir il əvvəl bu video çəkilib. Prosta indi baxılır, niyə ağadadaş məsələsi olandan sonra. Bəlkə də o gəlinin ahı tutub da ağadadaşı. Və bizim Novruzəlilər, tükəzbanlar giriblər orada rəy bölümünə. Nə yazırlar? Yazırlar ki, ay kepkan niyə taxıbsan, ay falan filan. Yəni bu tükəzbanlar, Novruzəlilər deyir ki, sən də bizim kimi, yəni doğru düzgün, hətta baş bağla, hətta dinlə də məşğul ola bilərsən, hətta kostyum da giyə bilərsən. Yəni üzdə bunları elə, arxada nə istəyirsən eləyə bilərsən. Yəni bu toplum, əzizlərim, bu toplum necədirsə, onun iqtidarı, müxalifəti də olacaq, elə olacaq. Səndən doğru hər şey. Mən məsələn görürsən ki, günəşi göstərirəm barmağımla, siz günəşə yox, barmağa baxırsınız. Yəni mən bir adicə bir məqaləni qoyuram. O məqalədə olan düşüncəyə, yəni onun fikirlərinə fikir göstərmirlər. Adamın, qadının ta üzünə baxan kimi, yaxud adamın transdır. Nə mənim görürsən ki, tatularıma, o gəlinin ağdadaşı kepkasına baxırsınız çoxu. Və elə insanları da o dəqiqə, deməli elə xalq təsərrüfat, xalqa məxsus olan bir, bax bu cür vasitə ilə, ağdadaş demişkən, məişət vasitəsilə o iqtidara, o müxalifətə, o cəmiyyətə məxsus tükəzbanları və Novruzəliləri bax bu tərəfindən kəsirəm, yəni yox edirəm, əngəlləyirəm kanalımda da, hər yerimdə də, həyatımdan da. Bu ilə da təmizləyirəm, yəni dırmıq çəkirəm. Suskun kalmak zamanı geçti artık. Diktatörlerin maskesi düştü yıkık. Halkını kandırdılar.